Nazım Hikmət həmişə yaşar, sənətkardır və ölümsüzdür. Nazım Hikmətin yübileyini, yəni 90 illiyini qeyd etməyə hazırlaşdığımız bu ərəfədə ona tam yeni gözlə baxmaq və indiyə qədər demədiklərimizi də demək imkanı var. Şərti olaraq Nazım Hikmətin ömrünü, həyatını, taleyini İki qismə ayırmaq düzgün olar. Birinci qism onun Türkiyə dövrüdür, yəni 1950-ci ilə qədər. Sonra isə Sovet İttifaqına gəlişi və 1963-cü ilə qədər, yəni vəfatına qədər ki, dövrdür. 1950-ci ildə Nazım Hikmət vətənindən çıxmaq məcburiyyətində qalanda və Moskvaya gələndə həm Türkiyədə, Həm elə Sovet İttifaqında, elə Azərbaycanda da elə adamlar tapıldı ki, ona vətən xaini dedilər. Və son
13 yılda onun hayatının en büyük faciası oydu ki, o Türkiye'de de kabul edilmirdi. Ve Moskva'da da onun hayatı ürəyi istediği kimi keçmirdi. Sözün həqiqi mənasında Nazım Hikmət yağışdan çıxıb yağmura düşmüşdü. Ama bir uza vermirdi. Çünkü bir tövf şəxsiyyət idi. Afşin Babayev gözəl Azərbaycan ziyalısıdır. Onun maraq dairəsi çox genişdir. O povestlər yazır, piyeslər yazır, universitetdə gəncləri tərbiyə verir, sənətə gətirir. O görsədir ki, bu insan çox maraqlı həyat tərzi keçirir. Onun tələbələri bugün onun haqqında çox yüksək fikirlər deyir. Şəxsən uzun illərdir Afşinlə biz dostluq edirik və hər dəfə görüşəndə bizim üçün söhbət üçün maraqlı mövzular tapılır. Ən maraqlı mövzulardan biri həmi Afşinin, həmi mənim Nazım Hikmətə münasibətindir. Nazım Hikmət haqqında Azərbaycanda elmi işlər yazan, gözəl münasibət göstərən çox azərbaycanlılar var. Amma bunların içərisində xüsusən Afşini mən qeyd edərdim. Mənim yadıma gəlir ilk dəfə Məhəbbət Əfsanəsi Türkiyədə qoyanda Türk hökuməti o devrin Nazım Hikmətin adından qorxaraq afişadan onun adını çıxartmaq istəyirdilər. Mən tamaşanı premyeradan çıxartdım və Bakıya qayıtmışdım. Afşinlə söhbət edirdi. O da ürək ağrısı ilə bunu qəbul eləmişdi. Hər kəs kimsə Nazım Hikmətlə məşğul olurdusa, o insan mənə həmişə yaxın olurdu. Bu yaxınlardan da ən yaxını mənim üçün Nazım Hikmətlə bağlı olan bir insan Afşin Babayev olub. O, onun şeiriyyətini çox gözəl bilirdi. Nazım Hikmətin tərcümeyi halını çox gözəl bilirdi. Və bugün Azərbaycan gəncləri Nazım Hikmət haqqında informasiya almaq istəyəndə təbiidir ki, Afşin Babayevin kitablarını oxuya bilər və oradan çox gözəl fikirlər, gözəl informasiya ala bilər. Mən bu şəxsiyyətə gələcəkdə də uğur arzulayıram. O müəllimdir. Müəllimin sevinci onun tələbələrinin uğurlarıdır. Mən inanıram ki, Afşin kimi böyük insanın tələbələri ondan çox şey öyrəşəcək və Azərbaycan xalqına xidmət eləyə biləcək. Afşinə can sağlığı, uğurlar, həmi dramaturgiyada, həmi müəllimliyində böyük uğurlar arzulayıram. Radioda işlədiyim illərdə mən eyni zamanda Moskva News adlı bir qəzetin Moskvada çıxırdı bu qəzet. İngiliz, fransız, ərəb və ispan dillərində. Bu qəzetin mən Azərbaycan üzrə 10 il xüsusi müxbiri olmuşam. Bu qəzetdə Qara Qarayev haqqında, Fikrət Əmirov haqqında, Səttar Bəhruzadə, Salam Salamzadə, Mikail Abdullayev, sonra, yəni başqa hamısınlardan sadalamaq istəmirəm, sənət xadimlərimiz haqqında partiyyət, o şeylərlə çıxış eləmişəm, həm qəzit səhifələrində. Sonra talib elə gətirdi ki, 1972-ci ildə mən Türkiyəyə işləməyə getdim. İskəndərim şəhərində yaşayırdım, Ankara'ya da gəlirdim, İstanbulda da olurdum. Təxminən bir 30-a qədər Türkiyənin şəhərlərini gəzdim. O 3 il mənim Türkiyədə işləməyim, mənim elmi yaradılığımda da çox kömək elədi. Yəni, kifayət qədər materiallar topladım, gəldim və doktorum müdafiə elədim, sonra professor elmi adını aldım. Yəni, o 3 illik Türkiyə həyatımda bir sıra əsərlərimdə, məsələn, Yalan Zürafə kitabım var, orada yazmışam Türkiyə səfərim haqqında. Ceviz Ağacı adlı sənədi povestim var. Mən də bir əskərəm adlı povestim var. Burada mən Türkiyə ilə bağlı xatirələrim.
yazmışam. Sonra qurbət hekayəsi, düzdür Türkiyə qurbət deyil, amma vətəndən ayrı olurdum deyə o vaxtla o silsilənin adı qurbət hekayələri qoymuşdum. Bir silsilə Türkiyədən hekayələri yazdım. Qayıdandan sonra ulu öndərimiz Heydər Əliyevin qəbulunda oldum və məni Azərbaycan radiosunun xarici verilişləri üzrə demək, sədr mamili təyin etdilər və o günlər mənim unudulmaz xatırlarımdır. Ümumili liderimiz Heydər Əliyevin qabında mən 1976-cı il iyul ayının 7-sində oldum. Adətən təyinindən qabaq olan o qəbullar çox qısa çəkir, 10-15 dəqiqə. Amma təxminən 45 dəqiqəlik mən o şərəfə layiq oldum ki, Heydər Əliyevlə üzbəüz oturdum və söhbət etdim mən Türkiyənin gördüklərimlə danışdım. Daha da iyi desək, Heydər Əliyev mənə sual verirdi, mən də suallara cavab verirdim. Və mənə Heydər Əliyev bir söz dedi, dedi ki, sən onu bilirsənmi ki, sənin sahəm, yəni xarici verilişlər, nə qədər məsuliyyətli bir sahədir. Səndən sonra yazılara, materiallara viza verən olmayacaq. İnanın ki, 15 il mən sədir mamili işlədim. Həm işə o söz, o müdürü kəlam mənim qulaqlarımda səslənirdi. 1985-ci ildə Azərbaycan radiosunda işləməyi də mənə tapışırdılar. Daha doğrusu, mən 85-dən 90-cı ilə qədər mən həm Azərbaycan radiosuna, həm də xarici verilişlərə demək, biraz böyük çıxmasın başçılıq etdim. O vaxt əlbəttə mən ağlıma gətirə bilməzdim ki, elə bir gün gələcək, mən Heydər Əliyev birbaşa tabeliyində işləyəcəyəm, onun mətbuat katibi olacaq. Həmin illər də mənim, yəni 1900, həmin dövrdə illər yox, çünki bir neçə, yəni təxminən bu dəqiqə dəyildiyim bizə. Demək, 1993-cü il iyun ayının 15-dən oktyabr ayının 3-ünə qədər mən, demək, yəni oktyabr 3-ünə qədər, yəni ulu öndərimiz Azərbaycan Respublikasının prezidenti seçilən günə qədər onu birbaşa tabeliyində işlədim və həmin illəri ömrümün ən şərəfli günləri hesab edirəm. Mən ümumiyyətlə, Adi Sovetdə 1991-ci ildə işlədim, 2006-cı ilə qədər. Mən görkəmli yazıcımız Akşin Babayevi 60-cı illərin əvvəllərindən tanıyıram. O zaman mən radioda Ərəb şöbəsindən ştatdan kənar müxbiri kimi fəaliyyət göstərirdim. Yəni, mütərcim kimi orada ştatdan kənar vəzifədə çalışırdım və Akşin müəllim də bizim Ərəb şöbəsinin böyük redaktoru idi, yəni rəisi idi. Nahid Aziyevlə bir yerdə çalışırdılar. Akşin, sonra mən 1964-cü ildə orada rəsmi surətdə işləməyə başladım. Uzun müddət Akşin Babayev ilə biz bir yerdə çalışmışıq. Akşin Babayev həddindən artıq qələmə tərəfkar bir insandır. Hər sözün yerini, qədrini bilən, hansı sözü harada işlətmək məqamını çox gözəl bilən bizim bir qələm əlidir, jurnalistimizdir. O zamanlar Akşin Babayevin ilk kitabı Cazibəli Füqlər kitabı çapdan çıxdı. Onun sevincini mən indi də yadıma düşəndə belə mənim özümə çox xoş bir təsir bağışlayır o anlar. Nə qədər Akşin sevinirdi ki, onun ilk kiçik hekayələr kitabı çıxıb, Cazibəli Füqlər adında nazik, balaca bir kitab idi. Amma Akşin yaradıcılığının ilk qaranmışı kimi o, öz müəllifini çox sevindirirdi. Akşin Babayev xarici verilişlər redaksiyasının baş redaktoru vəzifəsində uzun müddət çalışdı. Dövlət Televiziya və Radio Verilişləri Komitəsinin sədr müavini oldu, yəni Akşin müəllimin. Bu komitədə çox böyük əməyi var, çox böyük zəhmətlər çəkib və orada pillə-pillə gəlib vəzifələri tutub, özünün işgüzarlığı, əməksevərliyi və həddinə
çalışkanlığı sayesinde. Akşin uzun müddet eyni zamanda jurnalistler tifadının katibi olur. Akşin Babayev Moscow News gazeti o zaman çok dertli olan bir neçe dilde çıxırdı. Ərəb dilinde, İngiliz dilinde, Fransız dilinde, Rus dilinde. Bu gazetinde Azərbaycan üzrə müxbir olub, orada da onun çox yazıları nəşr olunub. Yəni Akşin bizim mətbuatda çox tanınmış adamdır. Akşin eyni zamanda bizim görkəmli alimimizdir. O Nazim Hikmət haqqında güzel bir namizədlik dissertasiyası müdafiə eləmişdi. Mənim çox yadımdadır, uğurla keçdi onun müdafiəsi. O zaman Nazim Hikmət çox məşhur bir şəxsiyyət idi. Akşin uzun müddət bizim Milli Məclisdə də Mətbuat Şöbəsinin müdürü kimi fəaliyyət göstərib. Və orada da öz biliyini, təcrübəsini gənc kadrların yetişməsinə həsr edib. Yəni, həyatın o bütün inkişaf mərhələlərini Akşin keçib. Bir yaradıcı sənətkar kimi, bir jurnalist kimi, bir alim kimi o çətinliklə gəlib günkü məqama çatıb. Asanlıqla belə məqama, belə yüksək məqama çatmaq olmaz. Bax, bütün bu keyfiyyətlərin bir insanda birləşməsi bugün bizdə Azərbaycanda Akşin Babayev kimi tanınmış, görkəmli bir yazıcının, bir alimin, bir jurnalistin formalaşmasına gətirib çıxarıb. Əzizağə müəllim. Bəli. Danış görək, sənin bu təzə qəbirsanlığında nə var, nə yox, ey? Sağlıq, salamatlıq. Şükür, gəlmişsiniz. Gəlmişsiniz, rəhmətli inşallah. Bilirsiniz, nə havası var mənim qəbirsanlığım. Bir şərait yaratmışam orada, bir şərait yaratmışam yerimiz mənim. Bu yaxında morq dikdirəcəyəm sizin üçün. Zarafatından qalmırsan da. Yani morqdan birbaşa mezara da. Modern dəfni soru. Bilirsiniz, adamın Allah'a var. 80 santimetrelik bir yerde bilirsiniz ne dəstgə açmaq olar. Məndəki daşın keyfiyyəti gözəl. Qiyməti ucuz, özü möhkəm. Halal xoşunuz olsun. Yaxşı yadıma düşdü. Sizə bir söz deyim. Bu, noyabr ayında bir zəlzələ oldu ya. Siz yaxşı bilərsiniz. Evlər uçdu, söküldü, qaldı ya. Siz heç onu bilirsiniz ki, mənim qəbirsanlığımda bir dənə baş daşı belə çatlayıb eləmədi. Da ne mucid bu? Siz olursunuz, boy. Başta sizin adınız nə oldu? Şahbələng. Şahbələng? Allah tozu rəhmət etsin. Gör kişiyə necə ad qoyub, ey maşallah. Atam qoymuyor, anam qoyub. Olar, Allah onuza da rəhmət eləsin. Əzizağa mənim. Bəli. Sözünüz Məhməd Qulusunun dinə. Siz demişkən sözümün Məhməd Qulusu orasındadır ki, yani demək istəyirəm, necə olur ki bir şəhərdə zəlzələ olur, evlər uçulub sökülür, amma eyni şəhərdə olan məzarlıqda bir dənə qəbir belə sökülür. Yox, mən özüm oraları birər-birər gezmişəm, addım-addım gezmişəm, qarış-qarış baxmışam, nəyin ki bir qəbir çöksün, bir dənə çat yoxdur belə. Mən Akşin Babayevi 80-ci illərin ortalarından tanıyıram. Onun o zaman, səhv eləmirəmsə, 86-cı ildə onun Kişilər Az Yaşadı adlı hekayə və polislər kitabı çıxmışdı. Mən bu kitabı oxudum və gördüm ki, həqiqətən ciddi bir yazışı ilə qarşılaşdım. Və bundan sonra mən Akşin Babayevi imkan olan vaxtlarda həmişə oxumağa çalışdım. Sonraki illərdə yəni Akşin müəllimi biraz da yaxından tanıdım və bildim ki, o yalnız sadəcə olaraq yazıcı deyil, həm də türkoloqdur, müasir və biraz da əvvəlki dövrlər türk ədəbiyyatı, yəni Türkiyə türklərin ədəbiyyatı üzrə mütəxəssisdir, Nazim Hikmətdən yazıb. Türk dramaturgiyasını araşdırıbdı. Sonra Türkiyədə çalışıbdı, yəni canlı olaraq o zaman üçün əlbəttə Türkiyədə olmaq və canlı olaraq Türkiyə türkçəsini bilmək, Türk ictimai fikri ilə, mədəni fikri ilə, ədəb fikri ilə, ümumiyyətlə Türkiyə həyatı ilə bilavasitə əlaqədar olmaq əlbəttə o qədər də tez-tez təsadüf olunan bir məsələ deyil. Sonra Akşin müəllimi mən bizim teleradioda gördüm və
Azərbaycan Dövlət Televiziyası Radiosu Komitəsində o zaman məsul vəzifələrdə əvvəllər də işləmişdi, amma sonra artıq sədr müavini vəzifəsində çalışırdı. Və onun əsərləri gedirdi televiziyada, radioda və oradan da istər-istəməz müəyyən bir tanışlığı olurdu. Akşin Babayevi mən ən yaxşı tanıdım və ondan dost olduğum Milli Məclisdə. Milli Məclisdə Akşin müəllim uzun müddət mətbuat xidmətinə rəhbərliyi. Akşin müəllim özü də yəni gözəl teatr əsərləri, gözəl dramatik əsərlər, gözəl piyeslər, gözəl komediyalar yazıbdı və bu əsərlər tamaşıya qoyulubdu və onların müəyyən hissəsinə mən də baxmışam. Eləcə də radioda, televiziyada onun piyesləri gelib, Mədəniyyət və İncəsənət Universitetində çalışır, kafedra müdürüdür, professordur. Türk ədəbiyyatını, ümumiyyətlə, dram sənətini çox dərindən bilən, bu işin texnologiyasına bələd olan, özü də yenə deyirəm ki, dərindən bələd olan bir düşüncə adamıdır, bir fikir adamıdır. O bugün bizim ədəbiyyatımızda, elmimizdə, publisistikamızda tanınan, seçilən, sayılan və yüksək hörməti olan bir insandır və ona xüsusi hörmət eləyən minlərlə, on minlərlə insan içərisində mən də olduğuma görə özümü xoşbəxt hiss edirəm. Biz hayalini birbirimizin neçə illərdir sevirik. Ay balam sevin de bəyəm. Sizə mahnı olan var. Meydan müəllim. Bəli. Hayalini bir də sizin kabinetinizdə görsəm, ömürlük qalacaqsınız vitse-prezident. Akif eləmə, qurban olun sənə, elə eləmə yine. Kollektivimizi görmüş için. Mən hayalini ne işim var? Hayalini tutmadım, cavan kadrdır. Mən yaşlı kişi, hal-hazırdır. Akif oğlum, haberim var. Ne var, adım var, uşaqlarım var. Başa çıksın. Sizin nəfəsiniz də yanından gedib gəlir. Akif oğlu! Bəsdir! Bəsdir bu cəmatı savaşdırmaqdan! Akif hala! El çəkin bu cəmatı bir-birindən ayırmaqdan! Akif, oğlum, məsələ ondadır ki, gətirmişəm, pulun bir hissəsini gətirmişəm. Verim sənə. Hə? Bəs deyirdiniz, pul yoxdur. Sən gedəndən sonra seyfə baxdım, gördüm bir hissəsi var da. Hazırlamışam. Axı, mən dedim, şənbə bazar keçsin, bazar ertəsi gəlib pulu götürərəm. Akif, oğlum. İndi sənin təcrübən o qədər yoxdur da, kim nə verdi almalısan, başa düşdün, sonra gec olacaq. Bunu götür, başa düşdün, bundan sonra qalanını gəlib apararsan. Nə tərməslə? Ədəbi yazılığa şeir başlamışam. Və bugünə qədər də mən şeir yazıram, amma əsasən mən nəsr və dramaturgiya sayəsində qələmimi sınamışam. İlk kitabım 1964-cü ildə çıxır, Cazibəli Üfüqlər. Ondan sonra Həmişə Bahar, Bir parça həyat, ağ ulduzlar, bir ürəyin hərarəti, dünya vəfalıdır, söz gülləsi, elmə əsərləri, Türk ədəbiyyatı müntəxabatı, Türk dramaturgiyası, Azərbaycan və Türk dünyası. Bu yaxında yenə bir kitab çap olunacaq bu günlərdə. O da belə adam, səhnə, ekran, efir. Mənim müxtəlif teatrlarda, yəni, Musqili Komediya Teatrında, Bələdiyyə Teatrında, Gənc Tamaşaçılar Teatrında, Sumqayıt Dövlət Dram Teatrında mənim 10 piyesim tamaşaya qoyulub. Radioda 25 piyesim səslənib. Televiziyada 4 teletamaşam, telefilmi çəkilib. Onda oraya kıstıranlar. Ata o yandıran bir tersebe sana hiç de bilmirsen hiç yani. Atam sana benim. Niye girsen bu hayat oraya giyir? Hazırlamışam da uzağa saat yarım öğüdeyim. Bir günde şüphere püktüm. Biraz doğru eylemişim. Şimdi görüp bir tane de seyredeceğim. Görün de şimdi fikirleşeceğim de. Koy sürpriz olsun sana. He? İki tane yumurta kıyına giyirin. Uzağa saat yarım öğüdeyim. Kurban olarım sen merhabiye canıma kurbanım. Hayatım seni benim. Sağ ol, şkafta miska var ha, miska. Demir miska. Ay sağ ol, ona iki tane yumurta koy üstüne, su al koy gazın üstüne. Möhkem kaynat ha, bek kaynat yine. Gel kaynat gel, gözleyelim seni. Güle kalın. Şamil Melim, ben hayat yoldaşım, bu günleri çürük yemesin.
Yesin, yesin. O yesin de. Duş olsun. Yesin de. Atma! Benim otağımda derman atma. Daşı. Koymur. Kim koymur? Molla. Ekildin eller işlerimi kestirmişim. Benim yanımda derman atmak, attırmak, ben getirmek olmaz. Ay baş üstü dedim, gelen gelen benim üstüme dermanla gelir. Burada su yoktu, yer gir Ramiz'in tanımda içine. Ramiz kimdi? Doğuzun Draz'ın, diyetisi boş yani. Demek piyeslerim, tele tamaşalarım, radyoda seslerim, piyeslerim. Demek olan ki uğurlu olur. Ve bu uğurda ben rejissorlara minnettarım. Tiyatrolarda tamaşaya koyulan iki eserimi, iki piyesimi ben hususuyla bildirmek istiyorum. Biri oğul tamaşasıdır, biri de Hılaskar. Her iki eserim ben, İmumili liderimiz Heydar Ali'yle eser edeceğim. Bugün siz eşlerim elinizdir. Arma değil kuşatma. Neye gerek bu arma değil kuşatma? Ha? Kiminse gözü düşük bura. Yoksa buranı da sauna, restoran eleme istiyorsun. Ya haricilere satıp yakışık pul kazanmazsın. Ha? Bu arvadın oğlu 20 yanvarda şehit olur. Bazıları istiyor kan döşeğde yatanda o sinesini düşman güllesinin kabağına verir. Şimdi gelmişsiniz ki bu arvat bu evi boşaltmalıdır. Adamın bir vicdanı olar, adamın bir gayreti olar. Yok bakın şimdi elimizde ne senedir? Gösterin görev neye esasen bu arvat elden çıkmalıdır? Hiçbir senedimiz yoktu ama ki raykom dedik gelin o arvatın şere şuresini atın bayrak bize gel. Ağa diyor sür derye, biz de sürürüz derye de. Ne ne? Ağa kim de? Raykom. Ya sizin raykomun özünün şere şuresini bayrak atmak lazımdır bildin. Çıkın bayrak, çıkın bayrak. Ben Akşin'i görende doğrudan elə bilirəm, adam elə bilir en yakın dostunu görür, kohumunu görür, əzizini görür. Bu da bir vergidir, bu da insani keyfiyyətdir. Əlbəttə yazışının belə olması, bu təbiətdə olması, yazışı ümumiyyətlə yazışı adına nüfuz gətirir, ədəbiyyatımıza hörmət gətirir, cəmiyyətimizə hörmət gətirir. Akşin müəllim cəmiyyətdə bax, belə bir mövqe kazanan qələm sahiblərindəndir. Onun son vaxtlarda mən onunla bir neçə dəfə görüşmüşəm Akşin müəllimlə. Onun xüsusilə INS-in radiosunda radio xəttindən apardığı verişlərdə mən dəfələrə çıxış eləmişəm. Yəni dünyasını dəyişən qələm dostlarımız haqqında özü nəinki özü yazır Akşin müəllim, onları eyni zamanda təbliğ eləyir. Akşin onlar haqqında elə gözəl sözlər tapır. Elə gözəl tədqiqat iş aparır demək olar o. Akşində tədqiqatçılıq onun alimliyindən də gəlir, yazıçılığından da. Ümumiyyətlə yazıçı həm də tədqiqatçıdır. Akşin nə qazanıbsa həyatda, öz halal haqqına qazanıb Akşin. Akşin yazıçılar haqqında, öz dostları haqqında danışanda da, istər o dünyasını dəyirsin, istər sağ olsun, həmişə elə tərəfini götürür, danışır ki, elə tərəfdən, məsələ, o cür münasibəti var ki Akşinin, Akşin insanı ucaldır. Bəlkə də ucaltmaq üçün gəlib dünyaya. Yaxşı, yaxşılar sırasında dayanmaq üçün gəlib Akşin. Uzun müddətli dostluq edirik. Şərt edir ki, biz gündə görüşək. Ancaq biz hava görüşürüksə, elə bir saat bundan əvvəl ayrılmışıq. Həmişə mehriban, həmişə istiqanlı. Belə yazışının bu təbiəti, yazışı təbiətidir Akşin Babayevin təbiəti. Və bu da elə bilirəm ki, bizim Azərbaycan xalqı belə şeyə həmişə yüksək qiymət verir. Mən Akşin müəllimə can sağlığı arz edirəm. Onun dramaturji yaradıcılığında, nəsr yaradıcılığında, şeir yaradıcılığında, onun gözəl publisistikasında, onun pedagoji fəaliyyətində Akşin müəllim çox şaxəli yaradıcılıqla məşğuldur. Ona görə o bunları tənzimləyir. Hansı sahədə o yaradırsa, işləyirsə, mən elə bilirəm Akşin müəllim özünə layiq şəkildə işləyir. O həmişə hörmət qazanır, həmişə nüfuz qazanır. Akşin hardadırsa orada dostluq var, orada hörmət var. Mən ona can sağlığı arz edirəm. Yaradıcılığında böyük uğurlar arz edirəm. Azərbaycan ədəbiyyatının gələcək naminə, bugünkü naminə, ədəbiyyatımızı təmsil edən gözəl bir insan kimi onu bağrıma basıram.
televizyon tamaşalarını ben Ramiz'le salonu ile istemiştim. Hatta Ramiz'le salonu 23 yaşı vardı. Ben 33 yaşım. İlk televizyon tamaşam. Bir parça hayat attı. Polisimin esasında televizyon tamaşasını hazırladım. Onda Nebuchadnezzar'ı ben polisim olmuştu. Ben dedim bunu lütfen sahneleştir. Onda ben demek ilk tele tamaşam olduğum için çok heyecan geçirdim. Ondan sonra biz Ramiz Hasanoğlu'yla üç tamaşa işledik. Birinci nekrolog, sonra demek Devletname piyesini, yine Ramiz Hasanoğlu'yla işledik. Ve üçüncü, yine Ramiz Hasanoğlu'nun rehberliği yaramıştı. Eserin rejissoru ise Şerif Kurbanaliyev'dir. Yansın gür ışıklar evlerimizde, güneş tek nur satsın evlerimizde. Budur cemiyetin... Bəhram müəllim, Alik ilə izi gəliblər. Yaxşı, lap yaxşı. Nə istəyirlər? Pamoymu, naşot albumu. Həş, bunlar mənim lap zəhləmi töktülər. Ablam, dedim ki, bu qonaqların şəkillərini çəkib yapışdırsınlar albuma aparım verim nazirə də. Vallah, nə bilim, deyirlər, sizi görmək istəyirlər. Sən can üçün qoymurlar da əsərimi yazım. Gör ha vaxtı, ben naların hayatından payıma yazıram. Ama kurtaram bilirim ki. Öğretmek olmasın. Bəhram müəllim, işte olmur, evde yazında. Elə bilirsən evde olur. Bütün günüm elə tikinti dairəsində sənin gözünün qabağında keçir ki. Evə daha çandan açana gedib çıxırsan, onda da telefon zəngləri, qonaq qara, televizor, nəvələr. Olur be ya. Belə geçsə, gərək gecələr yazam. Ya da ki, o başdanına. Şimdi mən bu payımanı qutarmalıyam da. Necə bilirsən? Nə bilim. Yaxşı. Çağır gəlsinlər o gedələri. Görüm nə deyirlər. Baş üstə. Hardasan.
uçup gittin elimden. Adın düşmedi dilimden harda sen. Uçup gittin. Azərbaycanda tanınmış bir adamdır. Əsil ziyalıdır. Özü də yaradıcı ziyalıdır. Onun həyatı və yaradıcılığı çox rəngarəng və müxtəlifdir. Onun dramaturgiyası da var, onun jurnalistliyi də var, onun devlət, məsul devlət vəzifələrində çalışması da olubdur. Amma bütün bunlar yəni vəzifələr hamısı gəldi gedər bir şeydir. Əsas insanın yaradıcılığıdır, insanın yaradıcı bir şəxs, yaradıcı bir insan olaraq qalmasıdır. Bunu da ki, Akşın müəllimin əlindən heç kim və heç nə, hətta zaman belə ala bilməz. Akşın müəllimin mən yaş fərqi olduğuna görə bəlkə onun barəsində bir elə yəni onun həm yaşları, onun dostları, onunla bir yerdə çalışmaq imkanı və bəlkə də xoşbəxtliyi olan insanlardan fərqli olaraq mən həmin incəlikləri bir o qədər də bilmirəm. Amma Akşın müəllimi mən Azərbaycan Milli Məclisinin mətbuat şöbəsinin, mətbuat xidmətinin rəhbəri kimi çalışdığı zaman mən də bir qəzet redaktoru olaraq onunla tez-tez ünsiyyətdə olurduq və onunla bir çox yəni iş barədə lazım olan məsələləri çox tezliklə həll edirdik. Akşın müəllim indi Aqsaqqal jurnalistimizdir və yaşının elə vaxtıdır ki, rahatça bir yana çəkilib istirahat edə bilərdi. Amma Akşın müəllim yaradıcı insan olduğu üçün və yaradıcılıqdan yaradıcılıqla məşğul olmaya bilmir. Çünki hər bir yaradıcı insan yaşından tutduğu vəzifədən olduğu yerdən asılı olmayaraq həmişə işləməlidir və yeni nəsə bir şeylər axtarıb tapmalıdır. Aynəs Çiyimdə, Aynəs Radiosunda çox gözəl bir veriliş aparır. Biri vardı, biri yoxdur. Və bu verilişlərin birində də bu yaxınlarda biz onunla həmsöhbət olduq və mən sizi inandırım, bəlkə də Akşın müəllimin yerində gənc bir həmkarımız olsaydı, söhbət bu qədər samballı, söhbət bu qədər dərin və məzmunlu alınmazdı. Mən Akşın müəllimə bu işlərində, yaradıcılığında yeni uğurlar arzulayıram. İncəsənət Universitetində mən 1991-ci ildən çalışıram. Yəni, həm Ali Sovetdə işləyirdim, həm də yarım ştat sənətşünaslıq fakültəsində işləyirdim. Yəni, həmişə əlaqədar olmuşam. 15 illik demək, Ali Sovetdəki mətbuat katibliyindən sonra məni artıq 70 yaşım tamam olmuşdu və məni demək Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin rektoru Profesor Timurçin Əfəndiyi kafedra müdürü kimi işə dəvət etdi mən ona. Çox minnətdaram. Və bu kollektivdə çalışmağıma böyük qürur duyuram. Çünki bu kollektivin çox gözəl, səmimi üzvləri var. Yəni, burada mən böyük mənəvi ləzzət, böyük mənəvi zövq alıram. Və sevinirəm ki, məsələn, çox məşhur sənət xadimləri ilə Çin-Çin'e işliyorum.
Bu mənim üçün böyük şərəfdir. Çok sağ olun. Sizin kimi nəcib, hər şeydən əvvəlsiz çok nəcib insansınız. Sizin kimi xalqını çok sevən bir insanım və böyük alimlərimlə bu diplomu almaqdan çıxmışlar. Və ömrüm boyu bu kadrlar qalacaq və nələrəri yaratacaq ki, mən yaşamayacağım, mən elə bir alim deyirəm. Amma siz tarixdə yaşayacaqsınız və mən də sizin hesabınıza bu kadrları verəcəksiniz. Çox sağ olun, minnətdar olsun. Onu bir Allah bilir, biz de nevesi olmalı.